İkinci Qarabağ Savaşında ən böyük şücaət göstərmiş və ermənilərin qorxulu kabusuna çevrilmiş Azərbaycan ordusunun 052 xüsusi təyinatlı qüvvələri oldu. Onlar Füzulidən Şuşaya qədər çiyinlərində 50 kilodan çox yüklə piyada döyüşə-döyüşə bütün dağları, dərələri keçib getdilər. Onlar Şuşanı dağlara dırmaşaraq azad etdilər. 052-nin əskərləri elə olurdu ki, günlərlə dağlarda, dərələrdə, meşələrdə az qalırdı. Bu kadrlar onların keçdiyi döyüş yollarından bir parçadır. Alıştan üçün de galiba ya bizim. Aç kahvedini kabağa bir, naçı. Kahvedini kabağa bir. Aç kahvedini kabağa bir. Burada 17'li aşağı. Kahvedin yaksa sen.